Niyaz Eduardın təşəbbüsü ilə keçirilən bugünün məktəblisi sabahın əskəri adlı rəsim müsabiqəsinin qalibləri iyulun 23-də Şamax rəsədxanasına səfər ediblər. Onlar əvvəlcə rəsədxanada tanış olublar. Rəsədxana nümayəndəsi şagirdlərə səma cisimləri, teleskop haqqında ətraflı məlumatlar verərək onları burada gördüklərindən məmnun olduğunu bildirib. Əsas budur ki, müşahidə edilir, hər tərəf qalır. Daha sonra məktəblilər göy cisimlərini teleskopla iki müxtəlif istiqamətdə müşahidə ediblər. Onlar göyə səyahətdən sonra təəssüratlarını bölüşüblər. Ayı, Yupiteri, planetləri seyr elədim. Bu çox gözəl idi. Bir möcüzə idi. Burada planetləri teleskopla izlədik və mən ayı həyatda ilk dəfə idi ki, yaxından bu dərəcə görürdüm. Bu, möcüzəyə bərabər idi. Şamaxı rəsədxanasına mən ancaq kitablarda görmüşdüm. Biz onu dərs keçdikdə o rəsədxananı görüb fikirləşirdim ki, mən görəsən ora gedə biləcəm. Mən həmişə fikirləşirdim ki, mən ora böyüyəndə gedəcəm. Amma və beləcə məni azedi.az apardı. Və mən Şamaxı rəsədxanasında müxtəlif ulduzlara, göy cisimlərinə, planetlərə baxdım. Və planetlər çox gözəl idi. İstənilən şəxs 5 manat ödəməklə burada ulduzları yaxından seyr edə bilər. Xatırladaq ki, Azərbaycan Milli Elmlər Akademiyasının Nəsrəddin Tusi adına Astrofizika Rəsədxanası 1960-cı ildə yaradılıb. Prezident İlham Əliyevin 5 sentyabr 2008-ci il tarixli sərəncamına əsasən təmir olunaraq yenidən qurulmuşdur.